Günəş də alışmalar hesabına oktyabrın 4-5-də yerdə Giamavinit qasırğası gözlənilir. Bu haqda moderator ASA Bakı Dövlət Universitetinin fizika fakültəsinin astrofizika kafedrasından xəbəri verilib. Qeyd edilib ki, günəş aktivliyinin orta yüksək səviyyədə qalacağı müəyyən ehtimalla M-sinif radiodalğaların yayılmasını zəif əngəlləyə bilən, eləcə də izolə olunmuş 10 güclü sinif alışmaların olacağı proqnozlaşdırılır. Taç dəliklərindən çıxan yüksək sürətli axınların təsiri nəticəsində geoaktivlik və günəş küləyi parametrləri yüksək səviyyədə olacaq. Oktyabrın 4-ü gecə saatlarından başlayaraq səhər 8:00 radələrinə dək ki, orta səviyyəli qasırğa gözlənilir. Sonradan geomaqnit sahə fon səviyyəsinə enəcək. Pemingin axşam saat 21:00-dan etibarən ki, orta gecə saat 1:00-dan başlayaraq oktyabrın 5-i saat 9:00-dək bir mülayim səviyyəli geomaqnit qasırğasının olacağı proqnozlaşdırılır.